Prius 20 gövdə yaxınlaşıb, izolyasiya problemi ilə P0A6 qüsur kodu ilə, deməli, batareyka yoxlanıldı, batareykada hər şey qaydasında. İnvertor sürtülür. İnvertorda da tövsiyə verirəm. Sürtüntü verir. Siz yaxşı bildiyiniz bir sahədə bir iş görmək üçün daha da mükəmməlləşməyə çalışırsınız. Bir də baxırsınız ki, o sahəni heç sizin yarınız qədər bilməyən adam artıq işi keyfiyyətsiz şəkildə qurub, başlayıb və yarımçıq nəsə eləyir. Əsəbləşirsiniz, təəssüflənirsiniz, düşünürsünüz ki, insan necə biliyi, bacarığı olmadan bir işdə özünü peşəkar adlandıra bilər, amma artıq gecdir. Ağıllı fikirləşincə dəli vurdu çayı keçdi məsəli var bizdə. Bu məsələnin hətta psixologiyada da bir proyeksiyası var. Buna Dunning-Kruger effekti deyirlər. Nədir bu? Səriştəsiz insan yanlış qərarlar verir, lakin bilik və bacarıqları aşağı səviyyədə olduğu üçün də səhvini görmür. Bu da onda öz Hə, bu da bizim maşın. Hərəkətə gətirmişik, heç bir qüsur kodu yoxdur.